Beynəlxalq təcrübə də göstərir ki, otellərin ulduz təsnifatı bu sahənin inkişafı üçün mühüm amildir. Və artıq ölkəmizdə də otellərin ulduzlaşmasına başlanılıb. Və bu məqsədlə də Milli Otel Ulduz Təsnifatı prosesinin keçirilməsi üçün 40 otel Azərbaycan Turizm Bürosu və Otel Asosiasiyasına müraciət edib. Otellərin ulduz təsnifatı mehmanxananın xidmət bazarında mövqeyini, onun təklif etdiyi xidmətlərin çeşidini və keyfiyyətini müəyyən edir. Potensial müştərilər üçün seçim imkanları yaradır. Bu məqsədlə ulduz təsnifatı üçün müraciət edən otellərin yoxlanılmasına başlanılıb. Milli Otel Ulduz Təsnifat Sistemi Avropa Mehmanxanalar Asosiasiyasının Hotel Stars Union təsnifat meyarları əsasında hazırlanıb. Məqsəd otellərin təbliğatı, xidmət keyfiyyətinin artırılması və rəqabət qabiliyyətliliyi təmin etməkdir. Yoxlamalardan sonra hər hansı problem aşırılanmayan otellərə 3 illik sertifikat verilir və onların fəaliyyətinə daimi nəzarət olunur. Qiymətləndirmə zamanı auditorlar tərəfindən aşkar edilən çatışmazlıqların aradan qaldırılması üçün otellərə 6-12 ay vaxt verilir. Pandemiya dövründə karantin xidməti kimi fəaliyyət göstərən otellər isə ulduz təsnifatı üçün xidmət haqqı ödəmir və onlara sertifikat, eyni zamanda ulduz lövhəsi verilir. Digər otellər isə Otellərin ulduz əldə etməsi üçün bütün şərtlər saytımızda göstərilib. Otellərin müraciətindən sonra auditorlarımız oteldə yoxlama aparır. Otellərə ulduz verilməsinə görə rüsum 800 manatdan başlayır. İndiyənə qədər 40 otel müraciət edib, 24 otel audit olunub. Onlardan 12-si pandemiya dövründə karantin üçün qapılarını açan otellərdir və onlara müəyyən güzəşlər ediləcək. Novruz bayramı ilə əlaqədar daxili turizmə tələbat artacağından otellərdə monitorinqlər də gücləndiriləcək. Təxminən gündə 70 otellərdə bizim tərəfdən monitorinqlər aparılır. Əsas məqsədimiz əlbəttə ki, turizmin təhlükəsizliyini təmin etməkdir. Yəni ki, insanların sağlamlığını təmin etmək məsələsidir. Cərimə olunanlar da var əlbəttə ki, bu sahədə. Amma belə baxsaq, belə də ümumi dəyərləndirsək, şəraiti normaldır və nəzarətdədir. Yoxlamalar bitdikdən sonra otellərə ilk sertifikat və ulduz lövhələrinin verilməsi aprel ayında həyata keçiriləcək. Sabir Vlalov, Bağır Kərimov, Xəbərlər.